Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhləbeyti, əshabələrin üzərinə olsun. Uca Allahutaala eləməyimizi xeyri bərəkətlə eləsin və xüsusən cümə gecəsində ən dəyərli gecə peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, cümə gecəsi və cümə günü mənə çoxlu salavat deyin. Sizin salavatlarınız mənə çatdırılır. Uca Allah eləməyimizin sonunda günahlarını bağışladığı qulların sıralarına bizi daxil eləsin çünki ölümün el sonunda Allah Taala qullarının günahlarını bağışlayar. Bu böyük bir şərəfdir. Biz əvvəlkim özümüzdə dua haqqında danışmışdıq. Duanın gözəlliyi, önəmi, hansı dualar qəbuldur, duaların qəbul olması üçün insan nə etməlidir və xüsusən də Quran-ı Kərimdə bir də peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sünnəsində gələn dualar həmiyyətə hər bir mömin özü dua etməyi bacarmalıdır və bununla bərabər də peyğəmbərimiz sallallahu aleyhi və sallam dualarından istifadə etməlidir. Çünki peyğəmbərimizin dualarının bir şeyi var. Həm dünya, həm axirət. Peyğəmbərimizin duaları yığcamdır, amma içərisində bütün xeyirlər daxildir və bütün şərlərdən çəkinirsən. Ona görə peyğəmbərimizin müstəcəb duaları Və Quran-ı Kərimdə gələn dualar çox əhəmilidir. Dua mövzusuna davam edəririk söhbətimizə. İlk dəfə dua etməkdən həzz aldım. Belə bir mövzu ilə başlamışıq. Yəni insan duadan həzz almalıdır. Dua edərkən duanı ibadət kimi duaya baxmasa, dua elə bir ibadət ki, insan o qədər həzz alır ki, əgər o məqama çatarsa, yəni ən xoşbəxt insandır. Cəvamiyü dua. 1-ci bununla başlayıb burada müəllif, yəni davamıdır əvvəlki mövzumuzun. Yığcam dua. Nə deməyidi? Yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm-in etdiyi bir dua. Qad utiyə cəvamiyü'l-kəlm. Bu peyğəmbərimizə verilmiş bir xüsusiyyətdir. Digər peyğəmbər nə deməyidi? Cəvamil-kəlim. Yəni yığcam dua, az kəlimələr, amma mənası geniş. Ona görə peyğəmbərimiz üçün ən gözəl dua hansı idi? Yığcam dua, mənası geniş. Yəni "kəlimət-i yəsira" nə deməkdir yığacam dua? Cavabı da dua, kəlimət-i yəsira. Yəni yüngül bir kəlmələr və ya az bir kəlmələr təhvii mənalı kəsir, amma çox mənaları öz içərisinə, çox mənaları əhatə edir. Yəni sənin uzun-uzun dua etməkdən dua etmə ehtiyacın yoxdur. Yəni uzun-uzun dua etməyi əvəzinə bu yığcam kəlimələr kifayət edir. Demek de ki uzun uzun dua edebilirsin, edebilirsen Dualarında da Peygamberimiz sallallahu aleyhi ve sellem'in dualarını istifadə Bakın bunlardan birisi En Ebi Malik el gelen rivayette En abi atasından rivayet edilir. Ennehu semi'en nebiyye sallallahu aleyhi ve sellem. Peygamberimize ne işidir? Etahu raculun. Peygamberimizin yanında bir nefer. Fakat ya Resulallah. Dedi ya Resulallah. Keyi akul hine rabbi. Yani Rabbime dua ederken ondan nice isteyeyim? Bakın Peygamberimizden soruşur yani. Nece isteyeyim? Yani dünya ve ahiret. قَالْ Kul Böyle dinle. اللهم اغفر لي وارحمني Peygamberimiz sallallahu aleyhi ve sellem eline ne dedi? اللهم اغفر لي وارحمني وعافني وارزقني Yani bir ovucun içerisinde sıkıştırdı. Dedi ki Hauley bu kelimeler tecme dünya ve ahiretek. Dünya ve ahiret hamısını cem Bakın bu dua içerisinde hem ruzi var, hem bağışlanmak var, hem afiyet var. Ona göre de bu duanı Peygamberimiz sallallahu aleyhi ve sellem iki secde arasında ederdi. İki secde arasında çokları dua ederken bu duayı etmirler veya Rabbi gfili, Rabbi gfili diyerek Dəna ya Rabbi bağışla, Rabbi bağışla sünnəyə al bəli. Amma hərdən də görəndə ki, Rabbi bağışla, Rabbi bağışla deyəndən sonra deyəndə ki, Allahum mağfirli, ey Rəbbim, ey Rəbbim mənə, mənə bağışla. Baxın nəyə görə birinci bağışlama ilə başladı? Çünki Allah bağışladan duaların qəbul olunmayacağı. Varhamni, mənə rəhmə ilə və afni, afiyyət deməyidi. Dünya və axirət afiyyəti. Varzuqni, mənə də ruzunu verdiyir. Baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm 4 dənə kəlimə dedi həm dünya həm axirət. Afiyət istəmək özü belə kifayətdir ki, içərisin həm dünya daxil, həm də şərlərdən qorunmaq var. Ona görə peyğəmbərimizin müstəcəb duaları çox əhəmiyyətlidir. Çoxları bu dualara önəm vermirlər. Bax bu duaları səcdədə eləmək olar, iki səcdə arasında eləmək olar, həmçinin təşəhhüddən sonra eləmək olar, salamdan əvvəl. Min cavamlı dua peyğəmbər həmçinin yığcam dualarını biz ən əsəsdən gələn rivayət Ambu isə deyir ki, "Əksər duəti peyğəmbərimiz ən çox etdiyi duası." Yəni sahabelər deyirsə ki, əksər deməli nə qədər eşidiblər peyğəmbərimizdən. Hər məclisdə, hansısa bir səfərdə, ibadətdə nə deyər peyğəmbərimiz? "Allahumma atina fi dunya hasena, Allah və bizə dünyada yaxşılıq bəxşəylə, və fil axirati hasena, axirətdə yaxşılıq bəxşəylə və qina azabannar." Bizə cəhannam azabından qoru. Ənəs deyir ki, Əgər arzu edərsə ki, dua da, dua belədir. Yəni Ənəs rəziyollahu anhu ən çox bu duanı edərdi. Çünki nəyə görə? Peyğəmbərimizdən eşidib. Bu duada bir gözəllik nədir? Deyir ki, günahsızında nələr istəmişsən və yaxud da həyatında unudmusan. Məsələn, bəzən insanlar istəyir, sonra unutur. Amma deyəndə ki, Allahumma atina fid-dunya hasena, dünyada yaxşılıq, hər şey içərisinə gəlir. Ruzi, ailə qurmaq, evlər, hər şey hasena kəlməsi. Baxın, peyğəmbərimizdədir. Bir kəlimə amma içərisinə bütün unutduqların da onun içərisinə girir. Axirətdə də yaxşılıq, əlbəttə axirət yaxşılığı nə deməkdir? Gözəlliyi nə deməkdir? Sorrusu al cennete girməy. Vaqina azaben ler bizi cehannam əzabından qorub. Ənəsdir ki, ən çox bu duanı edərdi radiallahu. Çünki peyğəmbərimizdən ən çox gördüyü dualardan birisidir. Ona görə bu duanı xüsusən gecə qalxanda səcdəndə bu duanı de. Və ya dualar içərisinə əlavə elə. Bakın sonra gel eddua bil afiye. Bunun daha çok izahı burada gel. Afiyet dilemeyi. Afiyet ne demeydi? Bakın Hilal İbn-i Yesef deyir ki Qadir Resulullah sallallahu aleyhi ve sellem Peygamberimiz sallallahu aleyhi ve sellem dedi İnne fil cum'ati le günü ele bir vak vardır ki La yuafiquha raculun muslimun Eğer bir Müslüman insan O vaxtı dua edərsə, yəni o o vaxtda təsadüf edərsə, يسأل الله فيها شيئا إلا أعطاه. O vaxtda nə istəsə, Allah ona verər. Bu cümənin son saatlarındadır. Ən çox rivayətlər gəlir. 12 an var deyir bir rivayət. 12 dən vaxt var. Yəni cümənə hamısı qəbul edən vaxtı 12 an vaxt var. O vaxtlarda duaların o vaxtı düşerse, demen o ne demek? İcabet vaxtıdır. Duaların kabul olduğu vaxtı ne istesen Allah onu verir. Ona göre salihler cümə günü, cümə namazından ta güneş batana kadar çok dua ederler. Bak kışta bu rahatdır. Yayda uzun olur cümə ilə güneş batma arası. Ama kışta yine ne vaxt kalır ki? Hiçsin. Çok az vaxt kalır. Veya dilini arıştır, alıştır. Bu vaxt defaqa ayaracın bir nefede ya Resulallah. Nəzə əsələ o vaxt xüsusilə bu vaxtı. Deyəndə ki peyğəmbərlərsə Cümə günü bir vaxt vardı kimin duası o ana üst üstə düşərsə duası qəbul olar. O 12 vaxtdır başqa rivayət açıqlanı. Ən çox da nə zaman təsadüf edir? Günəşin batmağına az qalmış. Cümə namazı qıldın, duaları çox al. Bir də ki ən çox nə zamandır günəş batmağı açıqlandı. Yəni artıq günəş çıxır. Bir, bir yarım saat, 1 saat. Dedi ki ey Allah, səs nə istəyim? Bakın sahabe tam yerinde soruştu. Peygamberimiz diye ki sallallahu aleyhi ve sellem dualar kabuldu. Sahabe diyor o zaman ne isteyeyim? Yakşı ya Resulallah. Dualar kabuldu. Ne dedi? Selillahil afiyeti fi dunya ve ahira. Dünya ve ahiret afiyeti dile. Ne demek? Dile ki Allah'ım ne es'elükel afiyete fi dunya ve ahira. Allah'ım senden hem dünyada hem de ahirette afiyet dileyelim. Afiyet, dünya afiyeti, güzel hayat, pak hayat, belalardan uzak, müsibətlərdən uzaq. Axirət afiyəti, soru sal yüngül olması və ya sorulsuzluqla cənnətə girmək. Baxın, peyğəmbərimiz bu duanı dedi. Baxın, nə deyir Rasulullah sallallahu əleyhi və səlləm, başqa riwayatə gəlir, müsnədə gəlir İmamə Əhmədə gəlir. Deyir ki, "İnna ibn adama lam yu'ta şey'en afdala min al-afiya." Bir qula, bir adəm evladına Allahın verdiyi ən böyük, ən fəzillətli, ən üstün nemət nədir? Afiyətdir. Fəzallullah al-afiya. Allah Teala'dan de afiyet dileyin. Peygamberimizin ve eten nebi raculun. Peygamberim yanına bir nefer geldi. Ya Resulallah. Dedi ki ey dua afdal. En üstün dua hansıdır? Dedi selillahil ve el afiyeti fi dunya ve ahira. Burada elave geldi bir tane. Allah hem ef dile hem de afiyet dile dünya ve ahirette. Yani ne dese Allahümün es'elükel afe vel afiyet fi dunya Ve ya dedi Allahümün es'elükel muafate i dünyə və amma burada əf də əlavə olundu. Əf ilə ğafurun fərqi nədir? Əf diləmək. Ğafur bağışlamaq. Bağışlayar Allah Təala sənin günahını, amma o günahın əmel dəftərindən silinməz. Qalar. Axirətdə nədir? O əmel dəftərində o xeyr, amma əf demək odur ki, təmiz silər. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Qədir gecəsində belə nə demişdi? Afiyət diləməy. Əf diləyə. Onu güdürən ki: "Allahumma inni es'alukal afwa wal afiyete fid-dunyaya wal akhirah." Sonra ikinci gün gəldi deyir, səhər su gün. Dedi: "Ya Nebiyullah, ey Allahın peyğəmbəri, hansı dua fəzilətidir?" Dedi: "Səli lilləh, səli lilləh afwa wal afiyete fid-dunyaya wal akhirah. Dünyada və axirətdə əf və afiyət dilə." Fəizə ətə alafiyə fi dunya və axira faqad aflahta. Dəris çünki sənə Allah təala dünya və afiyət versə artıq deyir necə tapdın peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Ona görə ən çox edilməsi dualardan birisi gəlir peyğəmbərimizin sünnəsində. Gecə namazında, səcdədə və xüsusilə təşəhüddə. Baxın çoxları təşəhüddə nə oxuyur? Ət-təhiyyat, salavat, Allahumma inna auzuqu min əzabəcəhənnəm. Bitti. Amma əslində Ən çox duaların qəbul olduğu məqamı nədir? Salamdan əvvəl. Orda rəq Allahumma inni es'alukal afva vəl afiyə fid-dunyā vəl-əxirə və yaqtırab lanā ātina fid-dunyā hasətan və fil-əxirə hasətan və qinā azāban-nār və yaqtırab ki istədiyin dua. Soruşurlar alimlərdən ki, təşəhhüddə salamdan əvvəl dünya istəməyə olar? Di, əlbəttə hər şey istəmək olar. Dünya, axirat, hər şey istəyə bilərsən. Sonra gəlir burada elhamdülillah deyir ki Allah'a hamd etmək. Yəni nəyə görə duaların qəbul olunması üçün. Baxın deyir Peyğəmbərimə (s.a.v.) ən afdalı dua elhamdülillah. Ən fəzlətli dua nədir? Elhamdülillah duasıdır deyir. Baxın Peyğəmbərimiz (s.a.v.) nəyə görə elhamdülillah dua adlandırdı? O ancaq Allah tərifdir axı. Sən heç bir şey istəmədin axı. Çünki li'enne'l hamda Allah hamd etmək nədir? Yəsadəmal hubba və ve senat çünkü Allah'a hamd edençe içerisinde var Allah sevgisi, Allah'a tarif. Ona göre de vel hubbu Allah sevgisi bir insanın istediği en uca bir nedir? Nemettir. Falhamid hamd eden talipü <laughs> mahbubühe Allah'ın sevgisini ahtarır. Ona göre peygamberimiz sallallahu aleyhi ve sellem ne adlandırdı? Dua adlandırdı. Lâ ilâhe illallah. Ona göre de neye göre dua? Çünkü Rabbinə öz ehtiyacını arz edəcək Ondan əvvəl Allah nə etdi? Həmd etdi. Ona görə həmsənə ən çox tələb etdiyimiz əməldir Allah sevgisidir. Əslində də o dil duadır və dua sayılmağa layiqdir. Çünki peyğəmbərimiz də belə öyrətmişdi Əbu Bəkir Sıddıqə. Baxın nə öyrəndir? Peyğəmbərimiz Əbu Bəkir Sıddıqə deyək afdalul məhamid. Allaha təriflərin ən üstünü Nə demişdi? De, İza vəayt ilə firaşığ. Yəni yatağına uzananda bu duaları elə. Bu ən az edilən dualardan birisidir. Elhamdülillahi ləzə kəfəni və əwənə. Həmd olsun, yani olsun Allah ki mənə kifayət oldu. Yəni nə demədi? Kəfiyadı. Yəni Allah tə öz himayəsi altına aldı məni. Və əwənə mənə səğməcəq verdi. Elhamdülillahi ləzə atəməni və səqanə. Həmd olsun Allah ki mənə yedizdir içizdirdi. Elhamdülillahi ləzə mennə əleyyə və əfḍal. Həm də olsun Allah ki, o mənə nemətlər verdi. Allahumma inni es'aluka biizzetik. Allahum, izzetinlə sənə yalvarıram. Səndən istəyirəm. Əntun ce'al minəndə. Məni Cəhənnəm əzabından qoru. Deyək peyğəmbər, əgər sən demiş olsan udvan yatmamışdən əvvəl. Bütün dünyada yer üzlərində o gündə edilən, Allah edilən bütün həmdlərin ən üstünsünü sənadmisən. Bir kəlimə. Yəni nəqdə insan həm detsələr də bu gün ərzində onların bütün məxluqatın həmdini baxın məxluqat deyəndə həc insan deyil Allahdan başqa yəni insandan başqa həşəratda, bitkilə, hər bir şey Allah həmdi var. Onların hamısının həmdidir bir kəlmələ toplanır. Yatmamış ve başını yatağa koyun dedi ki Elhamdülillah Elhamdülillah ellezî kâfânî ve âvânî. Elhamdülillah ellezî ve sakânî. Elhamdülillah ellezî menne aleyye ve afdala. Allahümme in es'aluke bi izzetike en tunciyani minen nâr. Ona göre hem yeşmin ni'mü dünya. Yani Allah'a hamd etmem için dünya nimetleri ona şamildi. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem neye göre? ən yütüm hər zənnəmdə fil axira tamam nəimə diən böy nəimət nədir cəhənnəmdən xilas olmaq və cənnətə daxil olmaq həmçinin deyir ki əcml və əşm əcma və əşm dua bir də ki şamil dua peyğəmbərimizin sünnəsində gələn yəni o şamil dua ki hər şey onun içərisində daxildir onlardan birisini burada müəllif gətirir yəni deyir ki Alel itlaq. Bütün dualardan şamil. Yani bütün dualar onun içerisinde. La ilahe illallah. Ayşe anamızdan gelen hadiste buyurur. Peygamberimiz sallallahu aleyhi ve sellem. nebi. Peygamberimiz bir gün eve dahil oldu. Ve ne usalli. Ben namaz kılırdım. Ve lehu Bir şey soruşu ihtiyacı var. Fa abdahtu aleyhi. Geciktim deyir. Dedi ya Ayşe. Dedi ey Ayşe. Aleyke bi cümeli dua ve cevami. A. Dedi cevami yani yığacağım duaları ile. Felem men saraft. Kut ya Resulallah. Namaz ben dedim ya Resulallah. Ne de o yığacağım dua. Dedi ki beledine. Allahümme in es'aluke minel khayri kulli. Allah'ım bütün hayırları senden isteyelim. La ilahe. Yani hayırların hamısını isteyelim senden. Acili ve acili. Tez ve gec olan. Yani o xeyirlər ki mənə indi ona layiqəmsə indi ver. Yox, gec, gec ver. Hamsını istəyirsən. Gec və təzə olan bütün xeyirləri istəyirəm. Ma alim tüminu ve ma lem a'lem. Bildiyim və, və bilmədiyim. Subhanallah. Yəni desə bildiyim xeyirləri mən biləm, amma bilmədiyim o qədər xeyirlər var ki, ey rabbi, sən bilirsən, o mənim üçün xeyirlidir yoxsa yox. Və auzu bika minə şerr kulləh. Bütün şərlərdən sənə sığınıram. Tez Bildiğim, e və gec olan deyib. Bildiyim bilmədiyim. Subhanallah. Allahum esəlukəl cənnə. Ey rəbbim, sənə cənnət istəyirəm və məni qəhrab iləhindən qovul aməl. Mən cənnətə yaxınlaşdıran hər bir söz əməli istəyirəm səndən. Çünki Allah sənə müvəffiq etməsə müvəffiq ola bilmərik yaxşı əməllərdə. Və auzu ki minən nə? Cəhənnəmdən <coughs> sənə sığınıram həmcün. Cəhnnəmə yaxınlaşdıran hər bir söz əməldən. Sonu gözəldir ki, Allah əsəlukə mimma səələkə bi nəbiykə Muhamməd sallallahu əleyhi və səlləm. Ey Rəbbim, Məhəmməd peyğəmbərin istədiklərini səndən istəyirəm. Lə iləhə illəh. Peyğəmbərin biz nə qədər dua etsək də peyğəmbər kimi gözəl dua edə bilər yox. Allahdənsə Allahım, səndən peyğəmbərin istədiyi duaları istəyirəm. Və peyğəmbərin sığımdığı şərlərdən sənə sığınıram. Lə iləhə illəh. Ey Rabbim, mənim üçün təqdir etin, hər şeyin sonunu gözəl elə. Bunu Ədəbül Mufrət də gəlir. Şeyx Albani deyir, səhih rivayətdir. Ona görə də bu nədir? Ən əzəmətli dualardan birisidir. Gəlin insan bu duaları əzbərləsin, arada desin və öz dilimizdə də. Ona görə də ən gözəl dua hansıdır deyir Quran-Kərimdə gələn dua? Ondan sonra gəlir peyğəmbərimizin duası, ondan sonra gəlir davam etdirilən dualar. Hansı kimi salcun davam etdi nədir? Təşkil sonuncu təşəhhüdə etdiyin də o ən üstün dualardan birisidir. Və həmçinin səhər və axşam dilin dualar ən üstün dualardan birisidir. Baxın deyək ki, kullu duan xaricimnəl qalb. Burada bir dənə gözəlliyi var. Məsələn, dua edərkən bəzən insanlar arasında belə bir adət var. Gedim mən şablon kimi əzbərləyim, transkript oxuyum. O qəlbirdən çıxmayan o dua. O dua deyib, yəni əziyyət çəkmədən, yəni Özünü yormadan qəbirdən çıxan hər bir dua əsas dua odur. Yəni sid görəy nə edəsən, o qəbul olmaya daha yaxındır. Ona görə də nədir? Afdanı dua ən gözəl dua da budur ki Allah təala qulunu dua etməyə ilham edib. Yəni birdən dua etmək içindən gəldi. Bil ki Allah səni müvəffiq. Allah səni duaya yönləndirir. Əgər artıq sən duaya yönləndirsənsə, mən tez dua edə Birden içinden adam olur, birden insan oturur, birden içinden bir isteğe gelir dua edersen. Demek ki Allah sana onu ilham edip diye. O zaman dua ile, hatta Kur'an Sünnet'e bilmesen bile. Çünkü o dua nedir? müstecep O anda edilen dua müstecep duadı. Subhanallah. Bakın diye Musa Aleyhisselam Gıptini öldürmüştü. Yani sehf etmişti. Bununla beraber ne dedi? Kâle Rabbi inni zalamtu nefsi. Ey Rabbim öz nəfsimə zülm etdim. Fəxfirli. Məni bağışla. Fəğafrələ. Allah onu bağışladı deyir. Subhanallah. Düşünün bir kəlmə ilə. Nə deyir? İxfirli. İnni zalamtu. Öz nəfsimə nə etdim? Zülm etdim deyir. Bir kəlmə. Subhanallah. O gördü ki, İbn Teymiye necə ki, insanların əməlləri fərqlənirsə, qəlblərdə olan o hal da fərqlənir. Yəni dua qəlbdən gələn dua olmalıdır. Yəni qəlbən elə. Rəbbinə güvən bilki samaya yüksələn əllər deyir boş çevrilməz. Yəqinliyə, yəni yəqin nə deməyi idi? Rəbbim mütləq məni nədir? Duamı qəbul edəcək. Baxın nə deyir? Alimlərdən birisi şey Abdurrazak deyir ki, duanın qəbul olmasının əsası nədir? Yəqinlik. Yəni sid görəylə bil ki Allah Taala məni qəbul edəcək. Amma insan dua edisə ki, qəbul olacaq, olmayacaq mən yəqinlik yoxdur. Və hətta dua edir, deyir ki, bunun necə ola bilər ki? Ondan seç etmə. Sən Rəbbinə qarşı gözəl zənn elə. Necə ola bilər ki, nə deməyidi? Bax indi ki duanın qəbul olması əsas nədir? Yəqinlik, 1. 2-ci, Allaha etimat, 3-cü, cəlil və əzəmət olan uca Allaha nə qədər qəlbdən sığınırsan, bağlısansan. Bunlar duanın əsas 3 tərəfi nə idi? Əsasıdır. Yaqınlıq güclü olanda Allah'a yönəlmə də güclənir. Subhanallah. Baxın nə dediyi böyük yaşlı insanların bəziləri bizə belə deyirdi. Deyir. Bunu Şeyx Abdurrazak deyir, yəni mədni alimlərindən birisi. Torpaq quralıqdan əziyyət çəkəndə yağış duası üçün gün təyin ediləndə həmin gün məsələn səhər çağı yağış duasına çıxacaqlardı gün. Səhəri də hər bir evin yağışın yağmasına hazırlayırdı. Əgər su borusu tıxanıbsa onu açır. Hovuzunu düzəldir. Ya da evin damında çat varsa düzəlir. Deyilə nəyə görə? Deyir ki, duaya gedir, yağış yağacaq. Yəqinliyə bax. Hələ getmirlər. Subhanallah. Hələ getmirlər, işsiz qadınsa çıxmıyublar. Əvvəlcədən hazırlıq, yəqinliyə bax. Yəni deyir, birisi damında çat varsa onu düzəldir, su borusunu düzəldir, yağış yağacaq. Məsələn, novçadan dilləri tökləcəyi, hovuza tökləcəyi deyir. Baxın da yaxşı insanlardır, alim də deyillər. Sadece gel ben Allah'a inanan insanlar değil. Evlerini buna hazırlayırlar. Bu insanlar yeğeniyle sadece gelin yoklayak belki yağış yağdı düşüncesiyle giden insanlar arasında fark var Yoklamak ne demeydi? Bazı insanlar niye kabul olunmur duası? Tecrübedir. Olacak olmayacak. Yoklama. Elbette onun duası kabul olunmaz. Allah yoklanılmaz. Tecrübe edilmez. Yeğenlik duanın kabul olmasının esasıdır. Bu işin dayandığı də təməldir. Ona görə peyğəmbərimiz s.a.v. ən xeyirxan nəsəçkin peyğəmbərimiz s.a.v. nədir? Allahdan dua edərkən qəbul olunacağını qəti inanaraq dua elə. Yəni duanın xüs yəni xüsusiyyəti həmişə belə olmalıdır. Dua edərkən qəbul olunacağını nədir? Əmin olmaq. Ona görə də ki, peyğəmbərimizi qeyd etdiyi bu məqamı gücləndirən amillər nədir? Güclü ümid, Allah dərgahına olan şeylə güclü istəy, rəğbət Allah'ın elinde her şeyin olduğuna inan, Allah'ın kudretine büyük hürmet ve hiçbir şeyin ona çetin olmadığını, yerin ve göğün bütün işler onun idare ettiğini bilmek ve Allah'ın her şeye kadir olduğuna iman. Subhanallah. Bu anlayışları üzerinde güçlendiren şey ise Allah'a olan inan, ona güvenmeyi ve ona sığınma gücüdür. Subhanallah Teala. Baxın dey, necə dua edirdilər đi salihlər đi subhanallah. Yəni təcrübə edim, olacaq, olmayacaq. Çünki dey, la yu'cizuhu. Heç bir şey đi göylərdə və yerdə heç bir şey đi nədir? Allahı đi aciz qoya bilməz. İnsan olub ki, elə sid qürəyi ilə dua edib Allah onu ən çətin xəstəliklərdən şəfa verir. Və düşünün ki, ən çətin, yəni ən deyiblər ki, artıq bu sağalmayacaq, xərçən xəstəliyinə şəfa tapa insanlar var. Niyə dua edərkən inanaraq dua edir? Yəqinliklə dua edir. Təcrübə edilməz. Məsələn, hər insan əs-tağfırullah deyir. İnsan əs-tağfırə deyir, Allah da ruzinin bağşına yağdırır yağış kimi. İnsan əs-tağfırə deyir, deyib heç faydasını görmədin. Çünki qəlbə qayıtmaq lazımdır. Bəziləri təcrübə eləyir. Əs-tağfırə deyim də təcrübə gör alınacaq, alınmayacaq. Alınmaz axı. Sən əs-tağfırə deyəndə Allahın vədinə inanaraq onu etməzsən ki, Rəbbim vəd eləyib O vədində haqqdır. Biz qəlbimizdə nədir? Zəyfi. Baxın, həmçinin duaların deyir, qəbul olunması üçün burada gözəl faydalar gətirir. Deyir ki, Ya Yə yu'ellazina amanu, eyman gətirənlər, ittaqullaha Allahdan qorxun. Vabtaq ilahi il l-vasila. Allah adı və silə axtarındı. Yaxınlı. Vacahidu fi səbili. Allah yolunda dey vuruşun. Le'enlekum tuflihun. Bəlkəsi necə tapasınız. Maide surəsi 35-ci ayə. Həmçün buyadık Allah vəsilə axtarın. Nəylə? Dua. Nəylə? Vuruşmaq Allah yolunda. Nəylə? Təqva sahibi. Bax deyəmdik ki qəbir daş. Bəzən bu ayəni götürlər deyir ki niyə qəbirlə təvəssül edirsən? Deyir Allah təala Qurani Kərim buyu vəsilə axtarın vəslihaxtarın deyən uca atovru deyib gəl kəbirlə vəslihaxtar. Vəfat etmiş insanlar da? Yox, elm, təkva. Ona görə də baxın, ümumiyyətlə salih əməllər ümumi olaraq əgər bir salih əməl insan ixtlasla Allah üçün edərsə, o duanın qəbul olması ən böyük səbəblərdən birisidir. Bunun dəlili nədir? Yəni əgər sən bir yaxşı əməli Allah üçün etmirsən, Bir, kiməsə yardım etdin, kiməsə əl tutdun. O həmin əməl sənin dualarının qəbuluna səbəb ola bilər. Məsəl üçün dəlilin nədir? Buxarədən gələn hədis. Üç nəfərin yol gedərkən mağaraya sığınması. Yağış yağdı, mağaraya girdilər. Üzərinə qaya çöktü deyir. O mağaranın ağzını daş qaya bağladı. Çıxa bilmədilər. Nə etdilər? Salih əməlləri ilə Allah'a təvəssül etdilər. Onlardan birisi dedi ki, valideynimə yaxşılıq edirdim. Yəni demə valideynə yaxşılıq nədir? Dualarının qəbulu üçün səbəbdir. Digəri dedi ki, Əmim qızı aclıqdan çox istəyirdim onu. Bir gün aclıq baş verdi. Şömək istəyəndə ona əxlaqsızlıq təklif etdim. O da mənə dedi, Allahdan qor. Ona yenə də pulu verdim, amma o zina eləmədim deyir. Eyra bunu sənin razını qazanmaq üçün etdiləsə mənə yardım elə. Və öz salih əməlləri nəyin edirlər? Allaha təvəssül etdilər deyir. Məsəl üçün bu nədir? Duaların qəbul olması üçün ən böyük səbəblərdən birisidir. Subhanallah. Baxın, həminçinin duaların ən çox qəbul olan vaxtı nədir? Salih əməllər. Salih əməllər duaların qəbuluna, məsəl üçün, e, səbəbdir. Məsəl üçün süb çağı, səhər vaxtı deyirlər. Səhər vaxtı, yəni burada Al-Qur'an kənə tərifləyir, Əl-Mustəğfiri ilə bil-əs-hər süb çağında bağışlanma deyir. Süb çağı nə zamandır? Süb namazından əvvəl. O vaxtı çox azdır. Yəni 15-20 dəqiqəlik vaxtdır. O zaman nəyindir? Ən çox Allah təin bizlərə əmr edib, çoxlu bağışlamadın. Çünki o zaman ruzilərin paylandığı bir vaxtdır, duaların qəbul olduğu vaxtdır. Baxın nə deyirdi İbn Məhsud? Yəni İbn Məhsud baxın, gecənə namaz qılır. Salihlər belə gecənə namaz qılardılar. Bütün gecəni o süp çağı gələndə aldan bağışlanma diləyərdilər, subhanallah. Niyə? Çünki duaların qəbul üçün əhəmilidir. Heç kimsiz əmənin öyünməsin. Baxın Sübçə nə deyirdi? İbn Məsud: "Allahumma əmərteni fa ata'tuk. Allahım sən məni əmr etdin, mən də sənə itaat etdim. Və da'awtani fa ajabtuk. Sən məni çağırdın, mən də sənin çağırışına cavab verdim." Hə yani, gecə namaza qalxmışam. "Haza səhərun fağfir li." Bu da Sübçə çağırdı, indi məni bağışla, ələyhə qal. Niyə görə? Çünki salih əməllər duadan əvvəl edilən salih əməllər duaların qabul üçün ən böyük səbəblərdən birisidir. Allahə ən gözəl vəsile yaxınlığıdır. Ona görə baxın İbn Məsudun İbn Məsud bunu süb çağında durubdu o edirdi, xeyr. Daxil gecə namazı qılırdı. O vaxtı gələndə 15-20 dəqiqə süb namazına qalıb Allahdan bağışlanma nə edirdi, diləyərdi, subhanallah. Həmçinin baxın Quran-Kərim mövzusuna toxundur burada müəllif. Deyir ki, Men qara'l Kur'ane peygamberimiz sallallahu aleyhi buyurur. Men qara'l Kur'ane fe liyes'alillah bih. Kim Kur'an okuyorsa Allah'tan istesin. Yani Kur'an okuma güzel bir şey. Kur'an okuyorsa so Allah çoklu dua ile. Bu ne diyor? Fe inne seyeci aqwamun. Ama zaman gelecek ki insanlar olacak. Yakra'unel Kur'an. Kur'an okuyacaklar. insanlardan isteyecekler. La ilahe illallah. Ahmed bin Hanbel rivayeti sahih. Həmişə Şeyx Əlbəndi səhih rivayətdir. Subhanallah. Yəni Quran oxuyan insan da necə <yük> yeyib başqalarına əl atsın ki, deyir. Subhanallah. Yəni Quran Quran-ı Kərimü çünki oxumaq nədir? Allah Taala üçün ən gözəl nədir? Tərifdir. Bundan gözəl zikr ola bilməz. Baxın deyək ki, İbn Məsuddan gələn rivayətə, "Ləmmə kən yusəlli İbn Məsud namaz qılırdı, və yəqrə Quran bi səwtil cəmiil." İbn Məsud ən gözəl Quran oxuyanlardan birisi olub. Quran oxuyurdu. Yani Ali bin Ebi Talib ki rivayette Kuntu ma'an Nebi sallallahu aleyhi ve sellem Bakır bir gün peygamberle beraber idim. Onun yanında Ebu Bakır idi. Ve diğer sahabeler ve sonra değil. Abdullah Mesud'un yanından keşliği deyir. Ve hu yusalli. O da namaz kılırdı deyir. Dedi peygamberimiz sallallahu aleyhi ve kimdi bu? Dedi ki Abdullah Mesud'du. Dedi ki, "İnni Abdullah yaqra'u Qur'an." Deyir ki, o Abdullah ki, Qur'an-ı Kərimi Allahın endirdiyini oxuyur yani gözəl səslə. "Fa athna 'abdu allahi ve hamida." Çünki Abdullah deyir, Rəbbinə həmd etdi deyir. Gözəl tərif etdi deyir. "Summes'aluhu." Sonra gözəl istədi deyir, istəklərini deyir. Və sonra dedi ki, "Allahumma nes'aluka imanan la yartad." Ey Rəbbim, səndən sabit إيمان استيرام، يعني دم إيمان استيرام، ونعيم لا ينفد، تكمة نعمة استيرام، ومرافقة جن... محمد صلى الله عليه وسلم في أعلى العليين في جناتك جنال الخلد، فسنا أن أججنته محمد صلى الله عليه وسلم لبيعده المغستيرام، سبحان الله، لا إله إلا الله. Və Kə Rəsulullah deyir: "Peyğəməd isə təsəltə təsəltə, istə istəyin veriləcək, istə istəyin veriləcək." Subhanallahu. Kimə deyir? Əbu Lö Məsudə. Dey, tez getdim deyə Əbu Lö müjdəliyəm, gördüm ki, Əbu Bəkir məni keçib deyir. Çünki bütün xeyirlərdə öndə gedirdi Əbu Bəkir. Vəhən gözəl Quran oxuma. Allahın ən gözəl təriflərindən birisidir. Yəni çox Quran oxusun insan. Allahın Qurandan gözəl tərif varmıdır? Əlbəttə ki, Qurandan gözənləri tərif yoxdur. Yəni belə insan deyir duaların qəbul üçün nədir? Əlbəttə gözəl səbəblərdən birisidir. Həmçinin duaların səbəblərindən birisi, yəni qəbulunun səbəblərindən birisi Subhanallahu vəlhamdülillah, la ilah illallah, vallahu əkber kəlmələrdir. Çoxları dualarında bunu istifadə etmirlər dualardan əvvəl. Xüsusilə el baqiyatus salihatu kheyrun inda rabbika, səwabən Albaqiyat yani daimi qalan savablar deyir. Allahu Taala Kəf surəsində buyurur. Allah dərgahında davamlı qalan savablar salih əməllər, həm savab ətibarilə xeyrlidir, həm də ümid ətibarilə. Nə deməyidi ümid ətibarilə? Yəni bu kəlmələri gətirən insanın Allahu Taala istəyirlər, istəməsə belə verər. Çünki nəyə görə bu mum böyü tərifi yoxdur. Subhanallah. Elhamdülillah. La ilaha illallah, Allahu Əkbər. Allah bütün təriflər toplanı bir yerdir. Çünki o ən çox da kimlərin duaları qəbuldur Allahı çoxlu tərif edənlərin. Bax nə deyir peyğəmbərimizəolsam: "Mimma inna mimma tezkuruna min celalillah." Yəni sizin deyir Allahı əzəmətləşdirərək yada saldığınız zikirlər deyir. Xatırladığınızdır. Ət-təsbih, subhanallah, təhlil, la ilaha illallah, tahmid, elhamdülillah, təkbir edə Allahu ekber. Yen atifnə həvlə l-arş. Baxın deyir. Deyir ki, arı vızıldısı. Arı bir topa havada gedəndə onun bir dənə vızıldısı gəlir ağzının. Deyir sizin bu dediyiniz sözlər ki, hansı ki Allahın əzəmətləşdirəcək arşın ətrafında deyir, arı vızıldaqçım kimi dönər deyir. <yüzdür> Yazkuru tuzkarus bi sahibi. Sahibini xatırlıyır. Kimisən deyən insana deyir. İstemirsiniz di sizdən biriniz deyir, orada xatırlansın peyğəmbərimə salsam buyurun. Belə insanın duası əlbəttə qəbuldur. Yəni ən əzəmətli zikirlərdən birisi. Yəni çoxlu çoxlu dinə subhanallahu elhamdülillah, la ilah illallah, Allahu əkber. Sura Allahdan istə. Hətta peyğəmbərim bir gündə iki götürün qalxanınızı deyir, düşmə mi gəlib? Sahabələr qorxurlar. Yəni o hazırlaşa, düşmə mi gəl? Deyir, yox, he, cəhənnəmdən qorunmaq üçün deyir. Dil nədir? Di subhanallah, elhamdülillah, Allahu ekber. Ən böyük tərif də Allah təala. Vel baqiyatu salihata geləndə Kef surəsində salih qalan əməllər Allah dərgahında savab etibarı ilə, bir də sizin ümümdüz etibarı ilə. Ümid nədir? İstədiyin bir şeyi arzu çatmağını istəyirsənsə bu zikirləri dilindən düşürmə. Subhanallah, elhamdülillah, la ilaha illallah, Allahu ekber. Çünki bunlar nədir? Duaların qəbul olması ən böyük səbəblərindən bilsin. Bilsin. O müənnə hədisində gəlir, başqa rivayətdə bir nəfər yaşlı insan gəlir. Peyğəmbərimizdən dua istəyir, yəni zikr öyrətmək istəyir. Deyir ki, yəni əməllər çoxalıb. Nə mənada? Yəni yaşlanmışam, yaxşı əməllər edə bilmirəm. Yəni yaxşı əməlləri odur ki, yerin yetirirəm. Amma çatdıra bilmirəm indi peyğəmbərimiz bu zikirləri öyrədir. Quran-Kərimdən sonra ən fəziletli kəlam bu dördləndən kəlamdır. Subhanallah, elhamdülillah, Allahu ekber. İbrahim Aleyhisselam me'racda nəyi dedi peyğəmbərimizə deyim Əhməd? Məndən ümmətinə salam dinə və deyin ki, ümmətin bu kəlmələri çox alsın, çünki cənnətində əkinlərdir, ağaclardır deyir. Dedi ki, innel cennete qi'an. Cənnət çox geniş bir yerdə deyir. Onun deyib ağacları isə əkini isə nə deyir? Subhanallah, elhamdülillah, la ilaha illallah, Allahu ekber kəlməsi. Qurandan sonra ən fəziletli kəlam bu 4 dənə kəlamdır. Qurandan sonra ən fəziletli kəlam. Hətta Rəsulun yanına bir nəfər gəldi, "Ey Əl-Ərəsul, Quran oxuya bilmirəm, yaxşı insanam." deyə o zaman deyib, "Subhanəlləh, Əlhamdülilləh, Allahu Əkbər" kəlmələrindən. Hətta misal üçün bilis bir insan deyir ki, yaxşı insandır, Fatiha-nı bilmir. Oxuya bilmir, öyrənmir. Indi bu kəlmələrdir də vadi əvəzinə. Görünənə kəlmələrdir bu. Subhanəllah, Əlhamdülilləh, Lə iləhə illəllah, Allahu Əkbər. Bədəvi də əl ilə saydı, Subhanəllah, Əlhamdülilləh, Allahu Əkbər, Lə iləhə. Tezdan qayıtdı. Diyara olsa bu Allah üçün bir, mənimlə. Cufan. <laughs> Desən bu kəlmələr deyəndən sonra nə dedi? Allah deyir ki, doğrudur dedi. Allah deyir ki, doğru dedi. İstədiyimə kuluna istədiyini istəsən istədiyini veriram. Baxın, duaların qəbulu üçün ən əzəmətli nədir? Kəlmələrdən birisi. Həmçinin deyir ki, entesrə bisabiqi fəzli alayk. Həm altan dua istəyərkən Allahın sənə əvvəl verdiyi o fəziyyətlərini yada salaraq istə. Yəni Allah sən çoxlu nemətlər verib. Rəhman olan uca Allah Taala nemətlərini qulundan kəsməz. Yəni sənə axirət nemətləri də versin. Məsəl salih əməl, Allah sənə müvəffəq edibsə Allah nə dedin ki? Baxın nə deyir? Başqa bir əsərdə gəldiyi ki, Hətimul Cəvad leq ehrajlun bir nəfər ondan qarşısına soruşdu. Faqala Hətim dedi mən ən təm. Desən kimsən. Dedi ən əl-lazi əhsan tə ilayə ʿama əvvel. Desən kimsən, deyirsən deyir, mən o kəsəm ki, deyir bil ləvəl mənə yaxşılıq etmişdin. Dedi mərhəban, xoş gəlmisən, deyir. Verdiyimizdir yaxşılıqla, deyir yenidən istəyəndir. Yəni demək istik İbn Qayyim dua edərkən Allah təala sənə verilən nemətləri yada salar ağaladı o elə. Çün Allah sevar etrafəsinə Allahım sən mənə falan naimətləri verdin, falan naimətləri verdin, falan naimətləri verdin, falan naimətləri verdin. Allah xoşdur ki, qulu nə etsin? O naimətləri necə? Əvvəl verdiyi naimətləri yada salaraq dua etsin. Çün nəyə görə Allahın fəzilətini unutmur. Baxın nə deyib İbn Qayyim? Deyir ki, qunut duasında Allah mehdini fimen hedeyt. Allahım, hidayət verdiklərin ki mənə hidayət ver. Allah Teala neyle tevessül etti burada? Allah'ın verdiği kullarına nimetle. Subhanallah. Çünkü bu Allah'ın en büyük nimetlerinden birisidir. Yani bu nimetlerden bizim de payımızı ver. Biz de onlardan birisi olaq. Yani Allah Teala neyle tevessül etti? Allah'ın yaxşılığı Dua ederken Allah Teala'nın sənə verdiği o güzel nimetleri da sal. Hatırla, dilinle dene, Subhanallah. Həmçinin duaların qəbul olması üçün, yəni sənin Allah Rəsulun sevgilin, o duaların qəbul olması üçün nədir? Səbəblərdən birisidir. Subhanallah. Çünki hər bir adam övladının səhfi var. İnsan səhv edir. Am bununla bərabər nə qədər də olsa Allah sevgisi qalır, Rəsulun sevgisi qalır. Subhanallah. Yəni deyən ki, ey Rəbbim, əsələk bihubbik iyaya, ey Rəbbim, məni sevdiyinə görə səndən istəyirəm. Baxın, Bağdadda olmuş bir hadisə, Bağdadın qızısı olur, onun bir cariyyəsi olur. Yəni gecə namaz qılarkən dua edir ki, ey Rəbbim, məni sevdiyinə görə məni bağışla. Onda qazıldı ki, dey elə demədi, o nə dua edirsən? Deyən ki, ey Rəbbim, mən səni sevdiyim üçün bağışla məni. Dedi, ey qazı deyir, eğer Allah beni sevmeseydi deyir, Allah beni bu kadar neymetleri verirdi, hidayet verdi, beni gece namazına kaldırardı. Dedi, Allah'ın and olsun ki cariyedi, de qazıdan de deyir. Subhanallah. Fikr, ya ne olsun adi insandı? Ey Rabbim yani, bi hübbü beni sevdiğine göre, subhanallah. Demiyorlar yani elə. O demişti ona. Demişti, dedi ki, Quli belə deyən əsəlik bihb ləkə. Qal hubhu iyaya. Di o səbəbi olmasaydı deyir. Məni dey bu gecə yuxudan qaldırıb deyir. Öz önündə deyir. Ona yalvarışa dey durğuzardı dey amma səni yatdırıb deyir. Nə <laughs> iləhəlla. Ilə nə gözəl nə iniy cavab verir. Subhanallah. Yəni Allah təalanın verdiyi nədir bir quluna neməti. Heç zaman özünə nə inəsin? tərifləməsin subhanallah. Yəni insanın qəlbinə də girməsin özünü bəyənməyə. Ola bilsin ki, böyük bir qazi olarsan, amma cariyə səndən fəqih olar. Allah onu neyinəyər? Müvəffəq edə, subhanallah. Baxın, yəni hər zaman insanda nə qədər günahlar da olsa, möminə də Allah sevgisi var. Baxın deyək ki, Ömər ibn Xattabın vaxtına ən rəcülən bir adam var idi, adı Abdullah idi. Kəlin yüləqqab Himaran Uzunqulaq ləqəb vermişlər ona deyir. Yəni elə tanınmışdı. Ərəblərdə adət var idi hansısa bir heyvan ləqəbi. Wa <laughs> kan yudu hi Rasulullah. Peyğəmbəri güldürürdü deyir. <laughs> peyğəmbərimiz onu çox sevirdi. Onun peyğəmbər göndərəndə danışanda peyğəmbər gülürdü deyir. Güldürürdü deyir. Peyğəmbərimiz sağolsa da özü onu içki işçiyinə görə şallah vurmuşdu. Yəni peyğəmbərimiz onu güldürsə deməli gözəl danışıq idi peyğəmbərimiz gülür onu sözünə. Subhanallahu Bir gün yenə içir. Dedi ki onun eyninc şallaq vurun. Subhanallah. Bir nəfər dedi ki Allahum elənhu. Ona lənət elə. Peyğəmbər eşidir. Mə aksərə mə ütəbeh. Nə çox bu əməli yenə təkrär edir. Dedi Peyğəmbər beləsəm lə tələnhu ona lənət oxuma dedi. Fa vallahi mə alimtu. Mə amir. İnə yuhəddi Allah rəsulü sevirdiyə subhanallah. Yəni o günahına görə lənətləmədiyi, o Allah rəsulunu sevir. Çünki qəlblər nədir? Allah'a bağlıdır. Biz olsa ney niyə lənət oxuyardı. Ləə iləhə ilə. Baxın nədir İbn Həcəm deyir ki, min faydadır bu hadis. Bu asr faydalarının bilisi, bir insan günahlar edirsə, o deməyir ki, Allah sevgisi ondan qalxır. Əksinə, günah etsə belə onun qəlbinə Allah sevgisi qalır. Çünki peyğəmbərimiz deyir ki, o Allah rəsul sevir. Hansı ki, içki içmişdi. Hətta də insandan günahlar təkrar edilsə belə onun qəlbindən Allah rəsul sevgisi alınmaz. Ne zaman alınlar? insan kafir olsa onlar La ilahe illallah. Onu göre de İbn Teymiye ve minel me'lum me'lumdur ki enne kulle mu'minin her bir mümin mütlek Allah Resulü'nü sevir. La ilahe illallah. Lakin değil imanı nakis dediği. Neye göre? Günahlara göre. Ama bu sevgi var. Sevgisi de nakisti. Ama imanı kamil olsaydı Allah'a sevgisi de kamil olacaktı. Allah'a itaat edeceğiydi. və öz nəfsinin istəyinə tabe olmayacaq idi rəy ilə hey Allah. Çünki sevgi deyə vacib əməlləri insana əttirər, müstəv əməllərə yönləndirər, necə ki günahlar da o sevgini nəyin yer azaldar. Baxın deyə Allah təalanın fə subhan rabbil azim. Rəbbimindir rəhmətinə bax ki, bu deyə asilərə qarşı olan rəhmətidir deyir Allah təalanın. Gör Allahə itaat edənlərə deyir onun deyir Allahın rəhmətidir, nə dedir. La ilahe illallah. Ona göre diyor ki ey insan eğer bir günahlarla deyir, imtihan edilsen bir dair katin veya bir sıkıntı, gem, keder, darlık, bir ziyan baş veya bir borç seni yorup, dünya sana dar gelip, hiç zaman ümitsiz olma. Çünkü senin Allah dergahında payın var. Ne Sen Allah Resulü sevirsen, bu mehabbeti, bu sevgini duanda vesile eyle. Bunu lavatanın şəfaət istə, afiyət istə, rahatlıq istə deyərək ey Rəbbim, sənin sevdiyimə görə, yəni məndə sənə qarşı olan bu sevgiyə görə məni bağışla. Yəni bu sıxıntıdan məni xilas elə. Çünki Allah da nədir? Hər şeyə qadirdir. Yəni bu duaların qəbul üçün nədir? Ən gözəl əməllərdən birisidir. Həmçinin deyir ki, el-vasaiəz-zəhəbiyyə وخطت هذه النباء. البصايا الذهبيه ديير. يعني qızıl vəsiyyətlər. ولأسر إن الإنسان لفي خسر أند olsun əsr çağına insanlar ziyan içərisindədir. إلا الذين آمنوا إيمان edenlər və عملوا الصالحات. Salih əməl edənlər və تواصوا بالحق həqığı tövsiyə edənlər və تواصوا بالصبر səbri tövsiyə edənlər xaric İbn Ubahdan soruşulur ki: "Eyül a'malu afdal?" Ən fəziletli əməllər hansıdır? Deyir: "En-nusihu lillah." Allah üçün nədir? Nəsihat etmək. Subhanallah. Yəni Allah üçün nəsihat etmək deyir, ən gözəl nədir əməllərdən birisidir. Yəni həmçinin duaların qəbulu üçün, deyirsən, insanlara xeyir istəyən insanlara yaxşılıq edirsən, subhanallah. Həmçinin deyik la ta'rudduqa, dua halu al-afia. Baxın bu çox əhəmilidir. Yəni dua mövsümündə. Çoxumuz nə zaman dua edirik? Sıxıntı gələndə. Problema düşəndə və ya həyatdakı hansısa bir dünya bizi məşğul edəndə. Amma nə deyir? La taqulul afiyə. Xoş anında duanı tərk etmək. Bu gün sənə ehtiyacın yoxdur, misal üçün deyə. Allahım sən mənə afiyət ver. Allahım sən mənə ruzi ver. İsti Allah təalə. Yəni xoş alında duanı tərk etmə. Ancaq ehtiyacın o anında istəyənlər zəiflərdir. Baxın Nəl Süfyan ibn Uyeyne. La tərkud dua. Duanı tərk etmə. Və lay yemna'ukum minhu ma ta'lamun min anfusikum. Həmçinin nəfslərinizdə olana görə. Yəni nəfsində günah istəyi var, günah var, problemin var. Bir sıxıntın var, günah etməzsən, nə olur olsun duanı tərk etmə deyir. Allahutaala ən şərli məxluq İblisin duasını qəbul edib. Sən tohid əhli sənin duanı niyə qəbul etməsin ki? Qal enzirni ila yom yub'athun. Dedi ki, mənə qiyamət gününə qədər mühlet ver. Qala innaka min al munzirin. Dedi sən mühlet verilənlərindənsən. Ərəf surəsi Allah da İblisin duasını qəbul edib deyir. La ilaha illallah. Ona görə də peyğəmbərim misal sən mən sən rahu ən ye stecibi Allahu lahu inda şedaidi vel kurb kim istəyirsə ki şiddət sıxıntı qəm kədər yəni hər bir çətin durumda Allah onun duasını qəbul etsin felyukfiru dua fi raha xoş halında duaları artırsın çünki xoş anında çoxlu dua edən insanı Allah dərgahında sevimlidir çünki dua ibadətdir bax nə deyir Abu Darda radiyallahu anh. Allah fi yevmi serraik. <laughs> Sevinçli anda çoklu dua elə ki, çetin gününde Allah dua dualarını işitsin, kabul etsin sənə. Bax, ne deyir Ali bin Hüseyin, Zeynli Abdin? Ləm <laughs> ara lil abdi mislə təqadun fil dua. Bir insan için en güzel şey nedir? Duada ilerlemeyi. La ilahe illallah. Fe innehu leysa kelimetin nezret beliyye. Yəni nə zaman xoş anda dua edirsən ki, bir insan bəla gələndə Allah onun duasını qəbul edər. Baxın deyək Əli ibnəsə bir şeydən qorxan tez dua edərdi. Bir şeydən sıxındıca gələndə tez dua edərdi. Baxın nə deyə Ən -səl Ən Salman gəlir. Yəni bu gözəl İmam Əhməd Zuhd kitabında rivayet edir. Əvvəlkü ümmətlərəndir ki, "İzə kən racu daa fi sərə." Yəni bir insan xoş anda dua edir. Baxın bəzən qərbə gələr ki, xoş anda dua. Bəli. Peyğəmbərimiz sad nədir? Kimədir dua qapısı açılıbsa, onun xeyir qapısı açılıb. Çoxları ancaq nə zaman dua edə ehtiyac olanda. Bu deməli nədir? Ancaq özünü güdür. Amma mömin odur ki, hər zaman dua edir. Zikr elə, dua elə. Zikr elə, dua elə. Yol gəlsin, Allahumme neselke el-cənda. Allahumme neselke rızq. Hər istə, hər şey istə. Bax nədir? Ərbi insandır çox xoş anda dua edərsədir. Summa nəzət bir darra, sonra ona bir sıxıntı baş verərsə Qalət mələklərə mələklər belə deyər: "Sawtun ma'rufun. Bu tanıdılmış səsdir. Onun üçün bağışlama deyil. Niyə görə? Çətin anda dua etmir, xoş anda dua edirdi." Mələklər dedi ki, "Öndəyə gözəl tanıdılmış bir səslidir." O izə kənə racul leysa bidda'i fi sarra. Amma insan ancaq sıxıntı anda dua edib, xoş anda dua etmir, mələklər nə deyər? "Sawtun leysa ma'ruf." Tamaman səhvdir. Ona şəfaət edilməz. Rə iləhəlav. Mələklərin duası nədir? Əhəmiyyətlidir. Ona göre hoş anında neyine? Dua ile. Bakın deyik, ekfir mine dua fi kulba. Her halında. Her vaxt, her alında. Duanı diye artır diyor. Yani ya zikrede yoruldun, keş duaya. Boş yoluna gelirsin. Bir şey iste, dayanma. Dilin dayanma. Çünkü duaya ibadet kim bakmasa, duadan hız almıyor. Dua ettiğin alda, dua dediğin alda sen En yüngül ibadet, destemaza ihtiyacı yok, durma durmaya ihtiyacı yok. Sadece dili araştırmak lazım. Neye göre? Bakın ne diyor Abu Derda? Ciddu bir dua. Diyor, duada da iştaha edin diyor. Çünkü diyor, bir insan çok kapını döyürse ona kapı açılma az kalır diyor. La ilahe illallah. İste, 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 iste. Dayanma. İbadette sen sen. Ya isteğin verilecek ya bela senden uzaklaştırılır. Ya da ahirette evvelsine verecek. O gün ki Allah'tan onları, o ettiğin dualar sen boşa gitmiyor onsuz da. Allah onu axirət əvəzinə verəcəyisən ki, ey rəbbim, dünyada istəyəmk qabiliyyətlə bu gün ona salabla verirsən. Ona görə dua hər hal hər hal xeyırdır. Ya istəyini qəbul edir, ya sənə uyğun olanı bilir Allah təala nəyə xeyirlidir və ya gecikdirir. Daha çox dua edəsən. Və oxtaki ona görə səndən bəlaları uzaqlaşdırır, səndən ailəndən, evladlarından bəlkə pis xəstəliklə gələcəyi duanı qəbul etməyən uzaqlaşdırdı. Və axirətə hazırlığı çünki Allah təala bilir ki, aməlləri azdır. O insan deyir, dua etdim, duam qəbul olunmadı. Lə, La iləh, lə. Baxın deyir ki, Muhamməd el-Hamed qultu li Əbil Bəkr el-Vəraq. Deyir ki, Əbil Bəkrə soruşdum 50 ni şey yəni. Mənə bir şey öyrəd, yuqarribun iləlla. Mənə deyir, Allahla da yaxınlaşırsın, insanlarla da yaxınlaşırsın. Yəni insanın ünsiyyətim yaxşı olsun. Di əmmə ləzi yuqarrib iləllah fa məsələtu. Sənə də Allah'a yaxınlaşdıran nədir? Allahdan istəməkdir. İnsanlara yaxınlaşdıran nədir? Onlardan bir şey istəməkdir. İstəməsən əsebiçəylər. İstəyəndə xoşduramı? Kimə xoş deyir? Amma Allah tam tərsindədir. Və idi hələ. Baxın nə deyir Əbu Zəhirəhə müalla, əfzalı dua əndir. Fəzlət-i duanın nədir? İlhə. İsranla istəmək. Və tədərru. Nədir tədərru? Əlaçızın duası. Yəni deyirsən ey Rəbbim, əlaçızlan. Baxın nə deyir alimlerden birisi. Kun misle sabi. Di uşak kim oldu? Dediler nece? Değil ki, İvestehe ala ebovehi şahveten. Değil ki eğer e, uşak bir şey isteyen dedi. Felem yumkine. Valideynler vermir. Fakaade yebki. Ne inir uşak? Otur ağlayır. O kadar ağlayı valideynler rehmeli verirdi. Sen de Rabbinden bir şey isteyen de vermeyen de otur ağlayır. İste davamlı bir onlar. Ne güzel misal çekir. Otur ağla, iste deyir Subhanallah. Yani bu lan elhamsı nedir? Güzel faydalardır. Yani dik iç elfi yevmüke Her gün çoklu dua ile yani hiçbir duanda düşünme. Bir şey, iki şey, nese bir şey olsa da her gün Rabbinden iste. Çünkü innallah hayi. Allah deyir, hayalıdır. Kerimun, sehavetlidir. Yestehyi, Haya eder, okulundan ki, əllərini qaldırıb onu boş çevirməyə haya eder deyir, La ilaha illallah. Subhanallah. Ona görə nəyinə? Əlini qaldır, Rəbbinə həmdəylə, çoxlu həmdsalalar oxu, günahlarını etiraf etlə, nemətləri etiraf etlə, peyğəmbərə salavat dinə, ondan sonra bir şeydə olsa istə Allah təaladan. Sonra deyir, əlini aşağı sal və Allah təaladan deyir, onun deyir cevabını gözle. Yani dua ederken de biraz deyir, derrakeli ol deyir, ağılı ol deyir. La ilahe illallah. Bakın ne deyir? İzâ gafile kalbike ani dua. Eğer kalbin dua etmirse, gafildirse. Ve fatra lisâneke anhu. Yani dilin uzağa düşüp duadan. Ve Allah tala istiyorsan dua etmeyi de açsın. O zaman deyir, ki Allahümme a'inni. Allah'ım Mene yardım eyle. Sana zikretmeyi de, sana şükretmeyi de, sana değil, güzel ibadet etmeyi de. Hiç olmasa bunu dinle. Niye Allah sana o kapını değil açsın diye? Le ilahillallah. Hem için bakın deyir bir şey isteyende biz ancak dünyanı düşünürük. Bakın ne deyir? Daima ama daima dua et dünya iste ama hem şey dualarında di cennet olsun diye. Bakın ne deyir? En kıyıda mı? talabta şeyen. Yani bir şey isteyende deyir, Allah'tan bir şey istedin diye. Allah'ta bir şey sana verdi. Cennet istedi. La ilahe illallah. Çünkü neye göre? Allah bilsin ki o gün sana dua kabul olan gündür. Allah sana cennet de verdi diye. Değil mi? Allah münesel al kel cennet. Allah münesel al kel cennet. Her zaman. La ilahe illallah. Yani duaların kabul olmanı istiyorsan ise deyir, bunlar ne diyor? En güzel edeblerden, edeblerden birisidir deyir, subhanallah. Ve hemçin esas ne deyir, dualarda? Yəqinli, zikirde yəqinli, her bir şeyde yəqinli. Yani Allah Teala her şey kadir, hiçbir bir şey onu aciz koyabilmez Allah Teala. İnsan vardı ki duanın edeblerini bilmir, ama elə süt girayla dua edir, Allah isteyin de herhalde verir. Subhanallah. Niye? Çünkü Allah'a dua etmeyin, o kalben o isteyi bilir, o sevgini bilir, Allah'ın gücüne, güdretine, İnanım gətirib, o hər şeyə qadirdir. Bir şey ol deyə ola, göylər deyir. Heç bir şey onu aciz qoya bilməz. O salənin həyatından danışmış. Məsələ bir nəfər gecə yata bilmir. Deyirlər, qax! Ehtiyacı olan var, sən yatırsan. Soruşu heç kimsə yox. Ən son gedir gecə məscidə. Görür bir nəfər gecənin 1/3-dədirsən dua deyəyib falan gəlir. Necə məscidə? Deyir ki, 300 neçə dirhemdir borcum var deyir. Çıxarda 300 dirhem verir dinar ver o qızıl pul. Sonra çıxanda ki mən soruşmadım aldığım kimi deyirəm ki sən adını nə edirəm ki? Deyirəm mən falan kəsəm də ehtiyac olundadı ünvanını bilirsən. Deyirəm nə edirəm sənin adını və adını. Ehtiyacən altın istəndə altın bugun sənin göynünə başqa o başkasını göndərəcəyəm. Və eyilərlər. Yəni nə edirəm mən səni? Adını nə edirəm, ünvanını nə edirəm? Yəqinlik bu deməy idi duada ikən. Salihlər belə dua ediblər yəni. Həmçinin sahabelər. Yəni Həmçin, sahabelərdən müstəcəb dua sahibləri var, düzdür? Peyğəmbərimiz ona dua etmişdi sahabəyə. Amma ki əsas peyğəmbərim nə demişdi onun üçün? El, yəni yeməyini pak tut ki, yəni halal ye ki Allah sənin dualarını nəylesin qəbul etsin. Bu sahabilərdən gələn nədir rivayətlərdən birisi. Yeməyin halal ki duaların qəbul olsun. Sədin Əvvaqas. <laughs> Bu həqiqət elədir. O cənnətə müjdəələmiş 10 sahəbədən biri idi. Peyğəmbər onun üçün dua etmişdi. Sağ olsun. Nə demişdi? O ox xatərkən oxu hədəfə saplansın və Allahım dualarımı qəbul elə. Buna görə nə dua edirsə dey sübhün işığı kimi qəbul olardı, yə lə iləh illə. Baxın dey Ömər radiyullahu səhabələrdən bir neçəsini Kufəyə göndərdi. Səədin ədaləti haqqında soruşdu ki, Ömər ibn Xattab kimsə göndərsə indi soruşurdu, yoxluyurdu adilliyi. Kufəyə göndərdi. İnsanlar onun haqqında yaxşı da danışdılar. Lakin bən Əbu Skabeləsinin məscidində bir kişi ayağa qaldı və dedi ki, mən məndən niyə səadət haqqında soruşmadınız? O işlərdə əlavəti deyil, düzgün hökm vermir və xalqla bərabər hərəkət etmir. Lə iləhə illah. Səad dedi: "Allahım, əgər bunu bu əgər bu riyaçarlıq üçün bunu deyirsə, özünü göstərmək üçün qalxıbsa, onun gözünü kör et, ömrünü uzun et və onu fitnəyə məruz qoy." O adam uzun müddət yaşadı. Kaşları da gözünün üstüne töküşü düştü deyir. Kufa küselerinde kadınları narahat edir. Onları gözləyib göz edir. O deyirdi, mən fitneye düşmüş bir kocayam. Səhədin de duası məni tuttu. La ilahe illallah. Yəni müstəcəb dua sahiblərindən birisi. Baxın nə deyir? Siyer Ələm Nubarədə. Səhədin Ələm Vakasadın haqqında. Bir nəfə ayağa qalxıb, Əlim Ələm hakkında haqqında sözler dedi. Serdi elini müdafetti. etdi. Dedi, Sus. O adam neyinə ne? davam etdi? Sədiq: "Allahım, onu istədiyim bir şəkildə məndən uzaqlaşdır." Bir kəlimə. Deyir, Qufədən bir dəbədir qaçaraq sürətlə adamın üstünə gəldi, deyir, cemaatın arasından keçib, o həmin kişiyə çatdı, sonra onun ayaqlarına da tapdalıb öldürdü, deyir. Lə iləhə illallah. Müstəcəb dua bu deməyidi. Amma hər kəs nadir müstəcəb dua sahibi ola bilər. Baxın misal Həccac. Həccac ən zalimlərdən birisi olub. Həccədin vaxtında bilirsiniz, deyir ki, Həsənə bası çoxalanı neynir, onun vaxtında çox insanlar öldürülüb. Tabinlər öldürülüb. Fitnə olmuşdu yəni. Əslində Həccə qarşı Üsyan elinə səyf etmişdilər. Ən son Həsənə baslıyı çağırır cəzalandırmaq üçün. Tək Həsənə baslı qalma, amma ki, neçəsinin boynunu vurub, zindandan zindandan atıb. Həsənə baslını çağırır. Subhanallah. Allahın vədinə göyən yola düşdü deyir. Yox, bu Allaha duadır. Onun gözəl adlarını, uca sifətlərini zikr edir deyir. Allah Həccədin qəlbinə qorxu saldı. Həsənə bəsdir deyir. Çatmadan Həccəc onun qarşılamaya hazırlaşdı. Hamısı gözlə iki qılınclar sıyırlayıb yanında vəzirləri, cəlladlar. İndi bunun da boynunu vurulacaq. Bir də yanına gəldi, vurun boynunu, vurun boyn. Hamısı boynuna vururdu. Zalim olub deyir, onu qarşıladı. Qapıya qədər gəldi deyir. Yanında otuzdurur deyir. Sonra deyir, ətir sürtdü deyir, saqqalında da belədir, daradadır, gözəl sözlərdir, nəzakətlə yanaşdı. Gedərkən nə çədir Boz kişi sə qızıl da verdi deyir. Lə ilə iləhəllah. Nəyə görə? Dua. <laughs> hə, qələblər hə də də Allah əlindədir. Hətta götürmək istəmir. Deyir, götür, götür dillərə, götürmə. Sənin boynunu vurma. Əsla çıxdıq. Bu səni qızıl verirdi. İstəmir, ehtiyacım yoxdur deyir. Oradan birisi vurur ki, vəzərlə və bizə hə götürdüyü, səni biri çağırmışdı boynunu vurma. Bunu səni qarşıda qızılla göndərirsəndi. Töz götürdüyü sözünü kəsmə deyir. Subhanallah. Yenə yəni, də deməyidi dua. Yəni dua Duaya insan belə baxmadığca, yəni ibadət kimi baxmadığca, əlbəttə ki, o duadan nədir? həzz ala bilməyəcəyi. Və sən inşallah gələndərsimizdə davam edərik. Hələ e, duanın e, önəmi, gözəllikləri inşallah çoxdur. Yəni dua həqiqətən hər zaman dua haqqında alimlərin kitablarını oxumaq lazımdır. Yəni dua haqqında hər zaman nədir? insanlara, yəni insan özü üçün nədir? xatırlamalıdır. Çünki Dua hər zaman insan ehtiyacı olan bir ibadətdir. Allah təala bizləri dualarımızı qəbul eləsin. Allah təala bizləri müstəcəb dua sahiblərinə eləsin. Allah tə elməsin sonunda günahlarımızı bağışlasın. Allah təla bizləri duadan həzz almaqda müvəffəq eləsin. Hətta baxın bir video rolika baxmışdım. Yəni bu qonşu Türkiyədə olmuş bir hadisə. Hansı bir adi bir insan. Hansı o zaman bir hansısa məsələyə görə həbs edildi sura çıxıb həbsdən. Yəni o orda nəsə qatı-qatı işlərlə qarşıb. Özü danışır, çıxandan sonra bununla intervyu götürüblər. Deyir ki, həyatında ən gözəl şey nə idi? Deyir, bir gün Ramazan ayı idi, deyir. Türmədə idi Ramazan ayı idi, deyir. Elə darıxdım, deyir. Səhəri hazırlaşırıqdı. Oturdum, tək kənara düşməyirrəbəm. Daha sıxılmışam. Elə bil dözə bilmirəm. Əlaçısam. Bir də gördüm ki, deyir, bir saat da dua eləyirəm dua edərkən də gözümdən yaş gəlir. Qalbində elə bir sevinç gəlir dedi. Dedim ey Rəbbim duamı qəbul etmə. Biraz daha çox dua edəyəm. Yəni qəlbi o qədər sevinç gəlib ki, duanın da qəbulunu dey istəmirdim o anda ki, bu belə halım davam etsin. O ki, insanın qəlbinə rahatlıq gəlir. Deyə az bir nəmandadı həvəsdən çıxdım dedi. Amma o anda o hiss etdim ki, o duada ki o gözəllikdir. O anda dedim ki, Rəbbim duamı qəbul et. Biraz daha çox sənə dua edəyəm. Dua belə dua, yəni insan hiss etməlidir və xüsusən gecənin son üçdə bir səsi ən gözəl dua vaxtıdır. Yəni dur, qəstamaz əzər kürək namazı qıbələyə dön, əlini aç. Allahla sənin aranda heç kimsə səni görmür, heç kimsi eşitmir. Dərdini danış Allah'a, sığıntını danış Allah'a, ona ərzeylə, bağışlanma dilə. Və görəcəksən, o duada elə həzz alacaqsan ki, deyisən ki, hər gün kaş mənim qəlbimdə belə bir sevinç olar. Çünki qəlb Allah'a bağlananda xoş olanda rahatlıq tapır, dünyanı artıq unutur dedi ki bu hez ki qəlbə gəlib, bu ləzzət ki bundan böy nəimət yoxdur ki. İstəklərini belə insan unudur. Lə ilahe illallah. Dua bu demir. Yəni duaya insan belə baxmadan, yəni bunun ləzzətini qəlbdən hiss etmədən o bu ibadətin ucalığını, gözəlliyini insan nə edir? Dərk edə bilməz. Allah Tala dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Allah Tala övladlarımızı salih kullarına eləsin. Övladı olmayanlara salih övladlar bəxş eləsin. Allah Tala sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah Taala bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız daimi olsun. Allah Ta ordumuza güc-qüvvət versin. Şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Şəhadətlə qəbul eləsin. Allah Ta ölkə rəhbərlərimizi qorusun. İşlərini müvəffəq eləsin. Allah təala bizlərə gözəl sonluq nəsib eləsin. Gözəl sonluqla bu dünyadan köçməyə nəsib eləsin. Allah təala günahlarımızı bağışlasın. Elmə üçün sonunda Allah təala bizləri mələklər yanında fəxr etdiyi qullar məqamına, o yüksək məqama yetişənlərdən eləsin. Amin.